Qida Təhlükəsizliyi İnstitutu tərəfindən koronavirus pandemiyası ilə bağlı ev heyvanları üzərində elmi tədqiqat işləri aparılır. Layihə çərçivəsində Bakı şəhəri və Abşeron rayonu ərazisində baytarlıq klinikalarında müayinə olunan, həmçinin heyvan sığınacaqlarında saxlanılan it və pişiklərdən qan və yaxma nümunələri götürülür. Koronavirus pandemiyası özü ilə bərabər bir çox sualları da gündəmə gətirir. Virusla mübarizə dövründə bu kiçik dostlarımızın xəstəlik daşıyıcısı olub-olmaması bir çoxlarımızı maraqlandırır. Artıq dünyada zoopark və ev heyvanları arasında aparılan araşdırmalar göstərir ki, onlarda da koronavirusa yoluxma halları qeyd alınıb. Ölkəmizdə də Qida Təhlükəsizliyi İnstitutu tərəfindən bu istiqamətdə araşdırmalar aparılır. Tədqiqat işlərinin planına uyğun olaraq ilkin mərhələdə COVID-19 xəstəliyinin geniş yayıldığı Bakı şəhəri və Abşeron rayonu üzrə itlər və pişiklər arasında qan nümunələri və yaxma nümunələri götürülərək COVID-19 xəstəliyinə görə müayinələrə cəlb edilir. Burada əsas risk faktoru kimi COVID-19-a görə götürülmüş test nümunələri pozitiv çıxan, eləcə də COVID-19 xəstəliyinə bənzər respirator, eləcə də mədə-bağırsaq sistemi ilə bağlı patologiyalar və əlamətlər müşahidə edilən, yəni yüksək temperatur, öskürək, iştahsızlıq, ishal kimi əlamətlər müşahidə edilən insanlardan, insanların saxladığı heyvanlardan, eləcə də onların sıx təmasda olduğu heyvanlardan nümunələrin götürülməsi aktual hesab edilmişdir. Beləcə, aparılan araşdırmaların nəticəsi olaraq bilinəcək ki, ev heyvanları virus yaya bilir ya yox. Qəndab Məmmədova, Elşad Mətləboğlu, Baku TV.